Azərbaycanda 140 su anbarı var. Onlardan 24-ü Qarabağ ərazisində yerləşir. Oktyabrın 3-ü Suqovuşan kəndinin düşmənlərdən azad olunması ilə Suqovuşan su anbarından Tərtər, Göranboy və Yevlax rayonlarına suyun verilməsi təmin olunub. İşğal altında olan ərazilərdəki su anbarlarının ən önəmlisi Sərsəng su anbarı hesab olunur. Ermənilərin həmin ərazilərdə torpaqları dərə təpə olduğu üçün suvarılacaq yerləri də az olub. Təsəvvür gətirin ki, Sərsəng su anbarı Suqovuşan su anbarından təqribən 100 dəfə böyükdür. O kanalların özləri də bərbad gündədir bu erməni faşistləri, erməni vandalları tərəfindən bərbad günə salınmışdır. Mən əminəm ki, İnşallah onlar azad olandan sonra daha doğru əminliklə demək istəyirəm ki, biz onlara yenidən təmir bərpa işlərini görəcəyik. Tərtər çayının üzərində yerləşən Sərsəng su anbarı hələ ki işğal altındadır. Ermənilər tərəfindən su anbarlarının önünün kəsilməsi illər boyu Azərbaycan ərazilərinin su qıtlığı yaşamasına səbəb olub. Orada mövcud olan 24-ə qədər su anbarı ermənilər tərəfindən bizə su baskısı kimi istifadə olunurdu. Yəni, lazım olandan artıq su yığırdılar, təki Azərbaycanın düzənli hissəsinə su getməsin. Məsələn, son zamanlar hətta özləri də müəyyən su anbarları planlaşdırırdı ki, tikmək. Məsələn, Laçın rayonu ərazisində, Həkəri çay üstündə su anbarının yaradılması. Görünür, Laçın koridorunu bunlar özləri üçün tam mənimsəmişdilər. Xaçın su anbarı isə Qarabağda yerləşən və suvarma üçün yararlı olan anbarlar arasında birincidir. Xaçın su anbarından başqa, Qarabağın cənubunda Füzuli rayonu yaxınlığında yerləşən Varanda, yəni Qaradağlı su anbarı da vacib əhəmiyyətə malikdir. Minayə Zamanova, Turan Mustafayev, Baku TV.